Məlumat üçün bildirim ki, əmlak və torpaq vergisindən azad olunan şəxslərin kateqoriyası Azərbaycan Respublikası Vergi Məcəlləsində nəzərdə tutulmuşdur. İlk öncə insanlar üçün maraqlı olan, aktual olan məsələləri və əmlak vergisi və torpaq vergisindən azad olunan kateqoriyaları qeyd etmək istəyərdik. Kommersiya fəaliyyəti ilə əmlakın icara verilməsi istisna olmaq şərti ilə məhz pensiyaçılar, eyni zamanda müddətli həqiqi hərbi xidmətdə olan deməli, şəxslər və Azərbaycan Respublikası Vergi Məcəlləsinin 102-ci maddəsinin 2-ci bəndində nəzərdə tutulan şəxslər, hansı ki Sovet İttifaqı qəhrəmanları, sosialist əməyi qəhrəmanları, döyüş zamanı həlak olmuş şəxslərin dul arvadları və ərləri, müharibə veteranları, müharibə əlilləri, eyni zamanda 1941-45-ci ildə arxa cəhbədə fədakar əməyinə görə orden almış şəxslər də məhz 30 manat əmlak vergisindən azaddırlar. Əmlak vergisindən azad olunan şəxslər kateqoriyasına müvafiq icra hakimiyyəti orqanında qeydiyyata alınan sənaye və texnologiyalar parkında qeydiyyata alınmış hüquqi və fiziki şəxslərdə fəaliyyətdə olduqları dövr ərzində əmlak vergisindən məhz 7 il ərzində azaddırlar. Torpaq vergisindən azad olmalara gəldikdə isə ilk öncə qeyd edək ki, Vergi Məcəlləsinin 102.2-ci maddəsində göstərilən kateqoriyalı şəxslər Azərbaycan Respublikası Milli Qəhrəmanları, Sosialist Əmək Qəhrəmanları, Sovet İttifaqı Qəhrəmanları, Müharibə Veteranları, 1941-45-ci ildə arxa cəhbədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslər, döyüş zamanı həlak olmuş şəxslərin dul arvadları və ərləri 10 manat məbləğində torpaq vergisindən azaddırlar. Eyni zamanda müvafiq icra hakimiyyəti orqanında qeydiyyatdan keçən sənaye və texnologiyalar parklarında qeydiyyata alınmış hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyətini həyata keçirən fiziki şəxslər də məhz istifadəsində olan torpaqlarla bağlı 7 il müddətində torpaq vergisindən azaddırlar.